Kanal 13 internet televiziyasının WhatsApp ünvanına növbəti vətəndaş şikayəti daxil olub. Məsələyə də bağlı qarşı tərəfindən mövqeyi işıqlandırmağa hazırıq. Mən Qazaxıstan Respublikasının vətəndaşı Azərbaycan Respublikasının ərazisində daimi yaşamaq icazəsi olan Məhrəm Məhrəm Fərmanoğlu. Sizə müraciət edirəm. Hörmətli cənab prezident, hörmətli Mehriban xanım. Möhtərəm prezidentimiz öz çıxışlarında bildirmişdi ki, dövlət qulluqçusu xalqın mənfəyini hər şeydən uca tutmalıdır. Lakin Azərbaycan Respublikasının Baş Prokurorluğu, Daxili İşlər Nazirliyi, Abşeron Rayon Prokurorluğu və Abşeron Rayon Polis İdarəsi İstintaq Şöbəsi neçə illərdir ki, məni süründürürlər. Hüquq və mənfəyimi qorumurlar. Bunun əksinə pozmaqla davam edirlər. Mən Bakı şəhərində yaşaya-yaşaya Baş Prokuror Zakir Qəralovun qəbuluna buraxılmıram. Dəfələrlə prezident administrasiyasında mənim baş prokuror tərəfindən qəbul edilməyim tapşırsa da, yenə də qəbula buraxılmamışam. 2017-ci ilin noyabr ayında Abşeron Prokurorluğunun inzibati binasında vətəndaşların qəbulunu həyata keçirən baş prokuror cənab Zakir Qəralovun qəbuluna buraxılmağıma imkan verilməmişdir. Mənim şikayətim onunla bağlıdır ki, 25 iyul 2015-ci il tarixli ərizə ilə Abşeron Prokuroruna müraciət edərək tərəddüdsüzlük yolu ilə mənim 37 min ABŞ dolları pulumu məbləğində pulumu Əliyev Zahir Ayazoğlu ilə birlikdə mənimsəmiş Məhmədov Əzavoğlunun və Abşeron rayon hüquq məsləhətxanasının müdiri Füzuli Ələskərovun məsuliyyətə cəlb edilməsini xahiş etmişdim. Ərzam araşdırması üçün Abşeron rayon polis idarəsinə göndərilmişdir. Ərzam Abşeron rayon polis idarəsinin İstintaq şöbəsində araşdırılmış, lakin araşdırma yarımçıq və qanunsuz aparılaraq təqsirkar şəxslərin məsuliyyətə cəlb edilməsi barədə heç bir tədbirlər görülməmişdir. 8 dəfə Abşeron rayon polis idarəsinin İstintaq şöbəsinin müstəntiqlərinin cinayət işinin başlaması rədd edilməsi barədə qərarları məhkəmə tərəfindən ləğv edilmişdir. Lakin Abşeron rayon prokurorluğu və Abşeron rayon polis idarəsinin İstintaq şöbəsi məhkəmənin göstərişlərini yerinə yetirməmişdir. Abşeron rayon prokurorluğu və polis idarəsi müstəntiqləri mənim şikayətimin əsassız olduğunu bildirirlər. Sual olunur. Əgər mən haqsızamsa, nəyə görə məhkəmə 8 dəfə Abşeron rayon polis idarəsinin müstəntiqlərinin qərarlarını qanunsuz hesab edərək ləğv edib, geri qaytarır. Onda belə çıxır ki, Azərbaycan dövlətinin adından qərar qəbul edən məhkəmənin qərarları heç bir orqan saya salmır və bildirirlər ki, məhkəmə səhv qərarlar verir. Əgər məhkəmənin qərarları səhvdirsə, nəyə görə ondan şikayət vermirlər? Prokurorluq və polis orqanları bu hərəkətlə bizim ulu öndərimiz, mərhum Heydər Əliyevin memarı olduğu Azərbaycan Respublikasının konstitusiyasında tətbiq edilmiş hüquq və azadlıqlarının pozulması səbəb olmuşdur. Sonuncu dəfə Abşeron rayon prokuroru 4 aprel 2018-ci il tarixli qərarı ilə Abşeron rayon polis idarəsinin İstintaq şöbəsinin müstəntiqinin cinayət işinin başlatılması rədd edilməsi barədə qərarı qanunsuz və ləğv edilərək yenidən istintaqa qaytarılmışdır. Abşeron rayon hüquq məsləhətxanasının müdiri Füzuli Ələskərovun vəzifəli şəxs olduğu halda və onunla bağlı şikayətimi Abşeron rayon prokurorluğunda baxılmalı olduğu halda bu günə qədər Abşeron rayon prokurorluğu vəzifəli şəxs barəsində şikayətimi icazə götürməmişdir. Hörmətli cənab prezident, hörmətli Mehriban xanım, siz hər zaman Azərbaycanda yaşayan hər bir şəxsin hüquqlarının qarant olduğunu bildirmişsiniz. Həmişə dövlət orqanlarında məmurlardan vətəndaşların hüquq və azadlıqlarını pozmamağı, sadə cəmaatı incitməmələrini, cinayətkarlardan qorumağı tələb etmişsiniz. Lakin Abşeron rayon prokurorluğu, Abşeron rayon polis idarəsi, müstəntiqləri həm sizin göstərişlərinizi, həm də Azərbaycan Respublikasının qanunlarının tələblərini kobud şəkildə pozaraq Azərbaycan dövlətinin adından qərar çıxaran Abşeron rayon məhkəməsinin, Sumqayıt Apellyasiya məhkəməsinin qərarlarını icra etmir, göstərişini yerinə yetirmirlər. Hüquq mühafizə orqanları öz qanunsuz hərəkətləri ilə biz vətəndaşları sizdən və apardığınız uğurlu siyasətdən narazı salmaq istəyirlər. Beləliklə, onlar biz vətəndaşların ölkə prezidentinə olan bağlılığına və inamına zərbə vururlar. Cənab prezident, sizdən çox xahiş edirəm. Mənə öz köməkliyinizi göstərənsiniz. Tərəddüdsüzlük yolu ilə 37 milyon ABŞ dolları və 1180 manat məbləğində pulumu mənimsəmiş Əliyev Zahir Ayazoğlu, Məhmədov Əzizəvoğlunun eyni zamanda hüquqi yardım etmək adı altında cinayətkarlarə əlbir olub, saxta və etibarsız və qanun tələblərinə zidd müqabilə hazırlayan Abşeron hüquq məsləhətxanasının müdiri vəzifəsində işləyən Füzuli Ələskərovun cinayət məsuliyyətinə cəlb edilməsini göstəriş verəsiniz. Abşeron rayon prokurorunun və Abşeron rayon polis idarəsinin İstintaq şöbəsinin qanunsuz hərəkətlərinə son qoyulmasını tələb edəsiniz. Əvvəlcədən sizə öz minnətdarlığımı bildirirəm, cənab prezident.